Cəmiyyətdə təxminən hər 7 cütlükdən birində sonsuzluq diaqnozu qoyulur. Sonsuzluq ailələrə maddi və mənəvi yük, psixososial problemlər yarada bilər. Sonsuzluq həm kişi, həm də qadın mənşəli olur və ya açıqlana bilməyən sonsuzluq cütlüklərdə də baş verə bilir. Çox vaxt sonsuzluğun klinik əlamətləri yoxdur və bu vəziyyət hamiləliyə nail ola bilməmənin sonunda müəyyən edilir. Nəzərinizə çatdıraq ki, sonsuzluq tez-tez əlamətlərə səbəb olmasa da, menstrual pozuntular, yumurtalama problemlərinin əlaməti ola bilər. 35 yaşından kiçik qadınlarda bir il cəhd etməsinə baxmayaraq hamiləlik olmadıqda həkimə müraciət olunmalıdır. 35-40 yaş arasında 6 aylıq sınaq kifayətdir. 40 yaşından sonra uşaq sahibi olmaq istəyən cütlüklər üçün mütəxəssis həkim tərəfindən uyğun görülən müayinələrdən sonra ən qısa zamanda müalicəyə başlanılır. Əgər həyat yoldaşları arasında bilinən sonsuzluq problemi varsa, nizamsız və ya ağırlı menstrual dövrlər, genital infeksiya, təkrarlanan düşüklər, xərçəng müalicəsi və ya bilinən endometrioz varsa, bu hallarda daha erkən müayinə və müalicəyə başlanıla bilər. Mütəxəssislər bildirir ki, bir çox insanlar bir neçə həkim müayinəsindən sonra uşaqlarının olmayacağını düşünür və depressiya kimi hallar yaşanır. Lakin tibbin inkişaf etməsi nəticəsində artıq sonsuzluğun yeni müayinə və müalicələri ortaya çıxıb. Belə ki, evliliyə hazırlaşan cütlüklərin öncədən müəyyən testlər vasitəsilə hansı bir problemləri olub-olmadığını öncədən müəyyən olunur və evlilik öncəsi müdaxilə olunur. Nəticədə gələcəkdə bu kimi problemlər demək olar ki, yox dərəcəsində olur. Sonsuzluqdan yeni usul nədir? Toydan qabaq, yoxsa hamiləlikdən qabaq müayinədən mütləq keçməlidir qız. Əgər düşüklərə, yoxsa sonsuzluğa səbəbləri varsa, biz ucu qarşısını alırıq. Lab olmasa da biz peyvəndi vururuq, yoldaşından qan götürüb, ondan dərmanı düzəldirik, qıza vururuq peyvənd. Belə olur, əgər əvvəl olmasa, ədəti düşük olmasa, problem əvvəl olmasa bir peyvənd bəs eləyəcəyik. Əgər toydan qabaq biz qarşısına alırıq, onu müalicəni aparırıq, profilaktik kimi, ondan sonra meyillik varsa düşüklərə düşük olmayacaq. Həkimin sözlərinə görə bir çox yeni qurulmuş ailələr anormal körpələrin dünyaya gəlməsi və bu kimi halların baş verməsindən qorxur. Əslində, bütün bunlar qohum evliliyində olsa da, əksər hallarda cütlüklərin keçirdiyi xəstəliklər də buna səbəb ola bilir. Yeni vasitələrlə belə halların aradan qaldırılması mümkündür. Əgər irsi xəstəlik olmasa, xromosom sayın pozuntusu olmasa, o bir-birinə oxşarlıq, alı-immun uyğunluq, əgər varsa, o da əmələ gətirir xəstə uşağı. Əgər peyvəndi biz vurmuşuq, qarşısını alırıq nəyi? Uşağın inkişafı normal gedir, sonra ciftin fəaliyyəti düzəlir. Ciftin fəaliyyəti normal olsa, uşağın qan dövrəni, uşağın qidalanma yaxşı gedir, uşağın inkişafı düzgün olur. Qeyd edək ki, əgər cütlüklər 6 aydan çox müddət övlad sahibi olmağa çalışırlar və buna nail ola bilmirlərsə, tibbin yeni inkişaf etmiş vasitələrinə müraciət edə bilərlər. Yaşınızdan və şəxsi sağlamlıq tarixçənizdən asılı olaraq həkimli sizə müxtəlif tibbi tövsiyələr verəcək. Həm siz, həm də tərəfdaşınız müxtəlif sonsuzluq testlərindən keçməlisiniz. Nəzərinizə çatdıraq ki, günümüzdə sonsuzluqla mübarizədə bir çox həkimlər və klinikalar məşğul olur. Lakin peşəkar əllərdə olmaq sizin seçiminizdir. Unutmaq olmaz ki, ata, ana olmaq hər kəsin arzusudur, arzunuza çatmaq üçünsə özünüzü peşəkarlara etibar edin. Fərid Yusif, Bəxtiyar Nəsirov, STV Xəbər.